İsrail kəşfiyyatı bir neçə ölkədə Həmas liderləri və üzvlərinin izinə düşəcək. Bu məqsədlə ölkənin baş naziri Benyamin Netanyahu'nun göstərişi ilə kəşfiyyat əməliyyatlarını ölkə sərhədlərindən kənarda da həyata keçirmək üçün plan hazırlanıb. Planlaşdırılan kəşfiyyat əməliyyatları ilkin mərhələdə Livan, Qətər və Türkiyədə reallaşdırılacaq. Hazırda İsrail kəşfiyyatı analoji əməliyyatlarını Qəzza zolağında münaqişənin episentrində icra edir. Lakin bu məsələdə beynəlxalq qınaqlar Təl-Əviv hakimiyyətindən yan keçmir. Bir sıra ölkə və təşkilatlar kəşfiyyat əməliyyatlarını dayandırması üçün İsrailə təzyiq etsə də Netanyahu rejimi bu prosesdən kənarda qalmaq niyyətində olmadığını açıqlayıb. Narazılıqlar ölkə daxilində də, hətta İsrailli rəsmilərin timsalında da dəfələrlə səsləndirilsə belə, kəşfiyyat xidmətləri Həmas liderlərini ovlamaq üçün aktivlik nümayiş etdirməkdədir. Ülkənin baş naziri harda olmalarından asılı olmayaraq Mossada Həmas rəhbərlərini məhv etməyə tapşırıb. Bu mənada hazırda diqqətlər Türkiyə, Livan və Qətərə köklənib. Maraqlıdır ki, İsrail kəşfiyyatı uzun illər adı çəkilən 3 ölkə ilə yanaşı İran və Rusiyada Fələstin döyüşçülərinə hücum etməkdən çəkinib. Buna səbəb isə Təl-Əvivin diplomatik böhran yaratmaq istəməməsi göstərilib. O ki, qaldı Türkiyə və Qətərin məsələyə münasibətinə, ekspertlər İsrailin planının heç də bir mənalı qarşılanacağını düşünmürlər. Belə bir iddianın Türkiyə, İsrail eləcə də Qətər münasibətlərinə xələl gətirəcəyi proqnozlaşdırılır. Özəlliklə Türkiyənin terrorizmlə mübarizə aparan ölkə olduğunu nəzərə alsaq, siyasi analitiklər Həmas üzvlərinin belə bir dövlətin ərazisində mövcud olmasına dair iddiaları cəfəngiyyat adlandırırlar. İsrail 3-cü, 4-cü asla dövlətlərin ərazisinde bunu həyata keçirə bilər, amma Türkiyə Livan deyil. İsrailin əgər onun ərazisini və ya təhlükəsini təhdid edən real bir təhlükə faktoru varsa, bununla bağlı rəsmi müstəvidə Türkiyəyə müraciət edə bilər və Türkiyə xüsusi xidmət orqanlarının bununla bağlı dəstəyini istəyə bilər. Yəni, söhbət əgər burada hüquqi baxımından sübuta yetirilmiş hansısa cinayətlərdən gedirsə və ya əgər söhbət siyasi müstəvidə ittihamların üzərindən faktiki olaraq bu və digər ölkənin ərazisində əməliyyat keçirib cəhdinə gəldikdə isə bunun mümkün olmayacağını düşünürəm. İsrail kəşfiyyat xidməti əməliyyatlarının digər bir ölkənin izni olmadan həyata keçirilməsi bir mənalı olaraq həmin ölkə ilə diplomatik əlaqələrə zərbə kimi xarakterizə olunur. Belə olduğu halda əməliyyatların həyata keçirilməsi üçün bir neçə alternativ var. Bu əməliyyatlar iki formada həyata keçirilə bilər. Ya bölgə ölkələrinin müvafiq kəşfiyyat qurumları ilə əlbir şəkildə bu fəaliyyətlər, əməliyyatlar keçirilə bilər, yaxud onların izni olmadan İsrail belə bir təşəbbüs göstərə bilər. Belə bir təşəbbüs olduğu halda həmin dövlətlərlə münasibətlərdə ciddi problemlər ortaya çıxa bilər. Bu baxımdan mən düşünürəm ki, İsrail xüsusilə də Türkiyə və Qətər kimi dövlətlərin ərazisində əməliyyatı keçirilərkən hökmən həmin dövlətlərin rəsmi qurumlarından və kəşfiyyatından icazə almalı yaxud onlarla birlikdə hərəkət etməlidir. Beynəlxalq münasibətlər müstəvisində İsrail kəşfiyyat orqanlarının digər bir dövlətdə hərbi əməliyyatlara cəhdi həmin ölkənin ərazisinə müdaxilə kimi qiymətləndirilir. Məsələnin digər bir məqamına da diqqət çəkməkdə fayda var. Maraqlı olan İsrailin niyə məhz Livanla yanaşı Türkiyə və Qətəri kəşfiyyat planlarının icrası üçün əsas məkan kimi göstərməsi də siyasi analitiklər bunu bir neçə səbəblə əlaqələndirirlər. Türkiyə hər nə qədər Hamas'ı bir rəsmi olaraq terror örgütü olaraq görməsə də uluslararası kamuoyunda bazı ülkeler ve Amerika Birleşik Devletleri terör örgütü olarak nitelendirdiklerinden dolayı kendilerince Türkiye'yi Hamas gibi bir terör örgütüne yardım ve yataklık yapan bir ülke konumuna sokmak istedikleri anlaşılmaktadır. Kalıcı ateşkes için gayretler sarf etmesi bu coğrafyada Amerika Birleşik Devletleri'ni ve İsrail yönetimini rahatsız etmektedir. Buradan hareketle uluslararası kamuoyunda Türkiye'ye karşı olumsuz imajlar yaftalanmaya çalışıldığı anlaşılmaktadır. Noyabrın 24-ü qüvvəyə minən humanitar fasilənin pozulmasından sonra İsrail hərbçilərinin daha çox aktivliyi nümayiş etdirməsi gözlənilir. Ölkənin baş naziri Benyamin Netanyahu'nun sözlərinə görə ordu İsrailli əsirləri azad etmək və Həması aradan götürmək üçün hədəflərinə sadiq qalacaq. Ekspertlər deyirlər ki, həmin hədəfin bir parçası olan kəşfiyyat əməliyyatlarının icazəsiz keçirilməsinə cəhd ediləcəyi halda isə Türkiyə və Qətərdən sərt reaksiyalar gələcək.